Qoy buna da baxım. Bir dəqiqə, bir dəqiqə. Bu bildirişə də baxım. Aa, maraqlı paylaşım imiş. Görüm kommentlərdə nələr var deyə-deyə məlumatlar göstərir ki, orta statistik Facebook istifadəçisi bu nəhəng sosial şəbəkədə hər gün ən azı 1 saat vaxt keçirir. Amma təəssüf ki, bir çoxumuzda bu alüdəçiliyin müddəti 1 saatdan dəfələrlə çoxdur. Yaxşı, bəs bu problemə necə bir həll yolu tapmaq olar? Gəlin bir yerdə öyrənək. Azercell-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Nömrə 1. Block and Focus. Chrome-un əlavələr bölməsi bir çox işdə olduğu kimi bu mövzuda da işimizə yarayır. Browserin Block and Focus adlı əlavəsi istənilən saytı müəyyən edilmiş müddət ərzində bloklamağa imkan yaradır. Əgər Facebookdan əl çəkə bilmirsinizsə, o zaman sayta blok qoymağı yoxlaya bilərsiniz. Nömrə 2. Social Fixer for Facebook. Eyni zamanda yeni əlavələr bölməsində tapa biləcəyiniz Social Fixer for Facebook sizə bir xeyli kömək ola bilər. Bu əlavənin köməyi ilə Facebook daxilində yalnızca öz seçdiyiniz səhifələrdən gələn məlumatları və yalnızca öz seçdiyiniz şəxslərdən gələn mesajları görə bilərsiniz. Bu da öz növbəsində diqqətinizi yayacaq məlumatları ortadan qaldırır. Bəs siz gün ərzində təxminən bu sosial platformaya nə qədər vaxt ayırırsınız? Bunu öyrənmək üçün sizin üçün video çəkmişik, buna da baxa bilərsiniz. Rəy bölməsində fikirlərinizi bizimlə bölüşün, YouTube kanalımıza abunə olmaq və Instagramda bizi izləmək də yaddan çıxmasın.